Milli Şuranın sədri Cəmil Həsənlinin qızı Günel Həsənlinin sosial şəbəkələrdə yayılan intim görüntüləri ilə bağlı cinayət işi başlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov məlumat verib. O bildirib ki, fakta görə cinayət məcəlləsinin 242-ci pornografik materialları və əşyaları qanunsuz yayma maddəsi ilə cinayət işi başlanılıb. İstintak hərəkətləri davam etdirilir. Videoları yayan şəxs müəyyən olunub. Hazırda istintak getdiyi üçün əlavə məlumat verilmir. İstintak başa çatandan sonra nəticələr haqqında məlumat veriləcək. Qeyd edək ki, Günel Həsənli özünü Mahir Allahverdiyev kimi təqdim edən şəxsin onu aldadaraq hisslərindən istifadə edərək videoya çəkdiyini bildirib.